Tanınmış müğənni İbrahim Borçalının ailəsində dəhşət yaşanıb. Biqaz xəbər verir ki, ifaçının gənc oğlu avtoqəzada həyatını itirib. Bu barədə şairə Nazilə Səfərli Instagramda məlumat yayıb. Hadisə Bakıya qayıdarkən Gürcüstanın Marniyolu rayonunun Flaveri kəndində baş verib. Qeyd edək ki, müğənninin cəmi bir oğlu olub. 17 yaşlı Rəhim Türkiyədə təhsil alıb. O məktəbi bu il bitirib. Həmin məlumatı təqdim edirik.